Ha, ana. Ha, yoktu ne? Öyle şey olmaz. Yoğum et değerli hem senin kızlarına, sen en zadasız el vurun. Yaxşı. Atarsan. Yine ne olur? Üşük, bir gün benim saç sakalım ağarmış görsen təəccüblənmə ha. Ne olur baxın? Kardeş, bizim evde macera eski olmadı. İndi ne olur? Anam zəng eləmişdi. Evde bir şey var idi, indi yoxdur, itib. İtib? Ben itib, oğuranıb bilmirəm. Evde nətər itə bilər ki? Baş açmıram da kardeş. Evə oğru girir. Bilmirəm, baş açmıram. Gəlmirsən? Yox, ey. Anam zəng eləmişdi, atamın yanına gəlir. Mən də gedim, görüm nə olur axı. Neçə gündə hardasan? Gəncədən gəlirəm. Özü də bir baş sizə. Deyəsən darıxmısan. O da var. Amma daha çox narahat oldum. İki gündür səndən xəbər olmadım. Zəng eləməyə risk eləmədim. Dedim birdən atan yanında olar. Nə yaman hələ ayağa düşdün? Yol gəlmirsən axı. Heç olmasa çay süzüm. Bir dəqiqə saxla ora. Söndür çaydanı. Çaydanı söndür, yaxın gəl. Yaxşı xəbərim var. Bəs nə əcəb soruşmursan ki, Gəncəyə niyə getmişdim? Doğrudan nə? Axı dedin, oradakı kafəni satıblar. Bu gedişdən neçə doğuşan vurduğumu gəl sayaq. Sərvinazı yana-yana qoydum. Bu bir. Maksuddan sənin heyfini aldım. Bu iki. O murtuz nə vaxt gəlsə onun yalını verib yola salırıq. Bu üç. Sonra da oturup gelecek planlarımızı çözürük. Bu da dört. Başa düşmedim. Gəncədə nə baş verib ki? Deyilənə görə də hamısının qaşı brilyantdır. Necədir? Bunlar hardandır, Cövdət? Bu qədər qızılı hardan almışsan? Maksudun axtardığı qızıllardır. Üstünə bıçaq çəkmişdi. Bax, həmin qızıllardır. Həqiqətən səndəydi? Ay qız, yox. Sərvinazdaydı. Gizlədib Maksudu qısqırtmışdı üstümə. Getdim, elə götürdüm ki, heç ruhu da incimədi. Nə boy boğuşsunlar. Heç nə başa düşmürəm. Bu dəqiqə izah edeyim də, qadas. Bax, Maksud ev yarmışdı. Polisdən gizlənməkdən ötürü də. Qaçıb Fəxri gillə gizlənmişdi. Sərvinaz da gəlib bu qızılları götürüb aparmışdı.
Maksuda da deyirdi ki, kızıllar Cövdətdədir. Maksud ona görə sənin üstünə gəlmişdi. İkimizin canı üçün deyir. Mənim bu kızıllarda gözüm yox idi. Maksudun o hərəkəti mənə elə yer elədi ki, acığa götürdü. Oğurladın? Ay kız yox, heç əlimi də vurmamışam. İşi elə düzüb qoşdum ki, gətirib qoydular cibimə. Əgər Maksud sənin üstünə bıçaq çəkməsəydi, bunları sənə göstərməyəcəkdim. Bil ki, heyfimizi aldıq. Burada ona görə gətirdim ki, satırıq bunları çeviririk pula, o ev davası edən gədənin pulunu verib yola salırıq, vəssalam. Bundan sonra nə sən onun üzünü görürsən, nə də mən onun adını eşidirəm. Sən bunları yıx, çayı mən özüm qızdıraram. Bax, indi pürrəngi bir çay içmək olar. Cevdet.